şəriət məsələsi deməli, hər dəfə də deyilsə, yenə də deyilməlidir. Rəcəb, Şəban ayı gəlir, çindik. Bəzi mömin qardaşlarımız namazla orucu qarışdırır bir-birini. Deməli, şəriətin hökmü belədir, burada ixtilaf yoxdur bu məsələdə. Əgər şəxsin boynunda keçmiş Ramazan ayının qəzaları varsa, o adam Rəcəb Şəban ayının orucların tutmağa ixtiyarı yoxdur. Həmən ayda qəza tuta bilər, əgər oruc tutma fikri varsa. Qəza tuta bilər, amma Şəban ayının orucunu tuturam atamın əvəzindən, anamın əvəzindən, öz əvəzindən olmaz qardaşlarım. Niyə? Çünki boynunda keçmiş Ramazan ayının qəzaları var. Amma şəxsin boynunda vacib namaz var. Məsələn, 10 ildir namaz qılan deyildi, Allah hidayət elədi, başladı namaz qılmaq. İndi 10 ilin bu adamın boynunda namazı var. Bu adam nə eləməlidir? Gecə namazı qıla bilərmi? Təhiyyət-i məscid namazı qıla bilərmi? Ziyarət namazı qıla bilərmi? Bəli, qıla bilər. Boynunda qəza namazı olan müstəhəb namaz qıla bilər. Boynunda Ramazan qəzası olan müstəhəb oruç tuta bilməz. Yəni, müqayisə eləmək yeri yoxdur. Orada da olarsa, burada da olar, yox. Fərqli-fərqli durumdur. Yenə təkrar edirəm. Şəxs əziyyət çəkir, oruç tutur, niyyətində diqqətli olsun. Onsuz həmən gün oruçsan, müstəhəb niyyəti ilə oruç tutmayacaqsan. Keçmiş Ramazan qəzamı tuturam, qürbətən ilallah və bismillah orucunu tutsun. Salavat zikr edək Peyğəmbərə.